Əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə çox gözəl şəxsi yaşanma məqsədi üçün inşa olunan əla bir həyət evini sizə təqdim edirəm. Videonun əvvəlindən qeyd etdim ki, yəni bayram kampaniyası olaraq bayram sonuna kimi gələn müştəriyə real, yəni real müştəriyə real bir endirim olacaq, həqiqətən də, yəni yaxşı bir endirim olacaq. Narazi getməyəcəksiniz. Masazır qəsəbəsində yerləşir, 3.6 sot torpaq sahəsində inşa olunmuş 350 kvadrat metr yaşayış sahəsi olan nəhəng kürsülü şəxsi tikili bir dörd otaqlı evi sizə təqdim edirəm. 3.6 sot torpaq sahəsindədir. Əlavə olaraq belə bir üstünlüyü də vardır ki, evin sağ hissəsində 3 sot, sol hissəsində isə 2 sot ev sahibinə aid olan boş bir torpaq sahəsini alıb həyəti genişləndirə bilərsiniz. Evin yanına keçmək mümkündür, tam rahat hərəkət etmək olar sunun kəməri var, altının fundamenti yalnız sələr beton kalondur. Şəx şəxsi evdə dəyərlidir xüsusiyyətlər bir sözlə belə desək, qazı, suyu, işığı, kanalizasiyası var. Əlavə olaraq, baxın bu hissədə ehtiyat su baseinəsi, əlavə olaraq həyətində baxın burda həyətində olan sanitar qovşaq hissəsi də və kombi aparatı burada nəzərdə tutulub. Hündür zəmin hissəsi var. Zəminə həm çöldən, həm evdən daxilindən keçmək mümkündür. Çox gözəl evlərdən biridir. Masazır qəsəbəsində 6 nömrəli məktəbin arxa hissəsi, 569 nömrə, marşrut xəttindən 200 metr məsafədə hündür yerdədir. Marşrutdan məktəbə və marketlərə yaxındır. Bu hissədə belə bir balkon, terras məqsədi üçün istifadə edə biləcəyiniz boş bir sahədir. Buranı şüşə ilə can balkonla bağlaya bilərsiniz. Heyət yanı sahədə çox gözəldir. Əsər şəxsi evdə dəyərli izləyicilər, genişlik axtaranlar, keyfiyyət axtaranlar bu evə baxsın və qiymətdə yaxşı endirim olacaq. Əvvəlcədən qeyd etdim ki, bu çəkdiyim evin qiyməti 135.000 manatdır. Baxın burda sənədlər hamısı qaydasındadır. Texniki pasportu, evin də torpağının da kubçası var. Evdə tavan hündürlüyü, dəyərli izləyicilər, tavan hündürlüyü ə, 3 metr 15 santitdir. Xolun kvadratı 25 kvadratdır. Baxın, bu gördüyünüz nəhəng xol 25 kvadratdan ibarətdir. Çox böyük ölçüləri olan nəhəng bir evdir. 37 kvadrat metr ölçüsündə olan belə bir geniş bir qonaq otağıdır. Həqiqətən də çox genişdir. Döşəməsi polloq taxtadır. Pərdəsi, lüstürü, kombisi və mətbəx mebelinə kimi təchiz olunmuş, yaşayaşa tam hazır gözəl bir evdir. Mətbəxinin ölçüsü 22 kvadratmetrdir. Çox gözəl, çox geniş ölçüləri var. Həqiqətən də baxın, burada da zilzəmi hissəsidir. Videonun əvvəlində qeyd etmişdim, həm evin daxilindən, həm də çöldən keçmək mümkündür. Yəni hündürdür, dərinliyi var, rahat keçib hərəkət etmək mümkündür. Yataq otaqlarının kvadratı dəyərli izləyicilərimiz 17 kvadrat, 21 kvadrat və 22 kvadrat metr döşündə evin yataq otaqlarıdır. Zənn edirəm ki, kvadratlar sizi qanə edər. 17, 21 və 22 kvadrat metr ölçüsü sizi qanə edəcək, çünki çox genişdir, istənilən mebel alanlığınızı yerləşdirə bilərsiniz. Yer olaraq mövqe cəhətdən də çox əlverişli bir yerdədir. Bütün yaşayış abidələri evin tam yaxınlığındadır. Və sonda qaldı evin hamam otağı. Hamam otağının ölçüsü isə 6 kvadrat metrdir tam təchizatlı 135.000 manatla satışa çıxarılıb. Gələn alıcıya, yəni gəlin baxın, bəyənin, qiymətdə yaxşı, ödəyiniz istəyən endirim olacaq. Təbii ki, qiymət məsələsi evə baxdıqdan sonra danışılacaq, telefonda danışılmayacaq. İzlədiyiniz üçün sağ olun.